Yəni, mən düşünürəm ki, başından bəri Rusiyanın əsas mövqeyi həmişə məsələlər zamana yaymaq olub. Rusiya Ukrayna cəbhəsində, bütün cəbhələrdə bu şəkildə fəaliyyət göstərib. Məsələn, digər biz donmuş münaqişələr, istəyir Dnestr yanı, Cənubi Osetiya, Abxaziya, bizim hətta keçmiş Qarabağ münaqişəsi, Orta Asiyadakı münaqişələr və s. baxsaq görər ki, Rusiya burada bir münaqişənin yaranması və uzun müddət yayılmasına maraqlıdır. Çünki Rusiyanın eyni anda bütün cəbhələrdə hazırda mübarizə aparmaq resursları çatmır. Buna görə də Rusiya başından bəri Ukrayna münaqişəsi necə apardı, xatırlayırsınız. Kırımdakı müəyyən etirazlar, üsyanlar və s. Rusiya tərəfdarlarının Donbasda bənzər şəkildə və daha sonra ortada bir sülh anlaşılması və ya atəşkəs və deyək, Normandiya formatı ortaya qıldı. Daha sonra bu Donbas məsələsini böyütməyə çalışdı. İndi yenə Rusiyanın planları müharibənin başlanacağı çox daha fərqlidir. Yəni, Ukrayna hakimiyyətin tezliklə qaçacağını və ya hakimiyyət təhvil verəcəyini düşünürdü və yaxud özünə yaxın bir şəxsə olaraq prezident kimi yatırmaya düşünürdü. Hətta bununla bağlı Kırımda keçmiş Rusiyaya yaxın oliqarxlardan biri hazırlanmışdı. Yanukovici ilə rastlaşdı. Ancaq istədikləri effekti ala bilmədilər, nəticəni ala bilmədilər. Rusiya indiki halda düşünür ki, onun bu müharibəni davam etdirmək, tamamilə Ukrayna işğal etmək resurslara çatmır. Buna görə də ya Rusiya özü olmasa da, öz tərəfdarları dövlətlər vasitəsilə bu mesajları verir. Düzdür, bu şərtlər çox ağırdır. Məsələn, Çinin təklif elədiyi versiyada Ukraynanın Rusiya ələ keçirdiyi vilayətdə Rusiyada qalır. Digər hissəsi iki hissəyə bölünür. Dnepr çayından Avropa tərəfi artıq müstəqil dövlət olur. Ancaq Dnepr çayından Rusiya tərəfi olan ərazidə isə Xarkov mərkəzdə Rusiyadan asılı bir dövlət yaranır. Yəni, faktor Ukrayna üçə bölünür, biri Rusiya pərəst dövlət olur, biri birbaş Rusiyanın tərkibində olur, digər hissə isə qərb pərəst bir dövlət olur. Yəni, faktor olaraq aydın, məsələn, Ukraynanın nikahı qəbul etməyəcəyi və Ukraynanın dövlətçiliyini sona çatdıracaq bir təklifdir. Və mən əslində bu təklifi onlar qərbin və Ukraynanın qəbul etməyəcəyini bilirlər. Niyə edirlər? Çünki maksimal şəkildə öz şərtlərini diktə edirlər ki, minimum şərtlərlə hansısa bir razılığa gələ bilsinlər. Qarşı tərəfdə elədir. Məsələn, Ukrayna hətta öz ərazilərini tamamilə azad eləməkdən həddiyə gəlirsə, Rusiya ərazilərinə hücumdan və s. biz gördük. Hər ikisi eyni strategiya. Bəli, bəli, bəli. Nəyə görə? Çünki daha çox şərt və daha çox təzyiq qoyub, minimal şərtlər əldə etməyə çalışırlar. İndi halda Rusiyanın başından bəri mövqeyi bəllidir ki, Rusiya bir atəşkəsə getmək istəyir. Çünki atəşkəs müddətində qəbul olan problemi unuda bilər, yenidən Rusiya güc toplaya bilər, bu sanksiyalar azala bilər, iqtisadi fəaliyyəti bərpa oluna bilər. Rusiya öz resurslarını istər hərbi, istər maliyyə, istər iqtisadi, istər ordu mobilizasiyası və s. yenidən cəmləşdirə bilər və daha sonra deyək ki, prosesi davam etdirə bilər. Eyni şəkildə Ukrayna düşünür ki, bu prosesi zamana yayaraq indiki halda atəşkəslə, yəni tamamilə bir yekun sülh müqaviləsi ilə həmin torpaqları Rusiyaya vermək yox, hansı müvəqqəti bir atəşkəslə zamana yaya bilər və daha növbəti illərdə daha ciddi hazırlaşıb Rusiyanın zəif vaxtında bəlkə bu məsələni öz xeyrinə həll edə bilər. Yəni belə bir ümumi nöqtəyə doğru belə bir istiqamət var. Ona görə də düşünürəm ki, Rusiya buna gedəcək. Çünki Rusiyanın Qərb Avropanın içərisində də kifayət qədər belə deyək, dayaq nöqtələri var. Yəni bəzi partiyalar, xüsusilə ultrasağ partiyalar və bəzi sosialist partiyalarla Rusiyanın, onların liderləri ilə Rusiyanın həm rəhbərliyinin, həm dövlət səviyyəsində əlaqələrinin olduğu məlumdur. Siz xatırlayırsınızsa, bu Kırım müharibəsindən sonra, hətta Ukrayna müharibəsi başlamış, artıq Kırım müharibəsi ilə bağlı Rusiya qoyulan sanksiyaların götürülməsi tərəfdarları da vardı. Məsələn, mən xatırlayıram, Avstriya kansleri, İsveçrə rəhbərliyi, Çexiya rəhbərliyi, İspaniya, İtaliya rəhbərliyi açıq şəkildə deyirlər ki, artıq Kırım Rusiyanındır, orada onun əhalinin çoxu Rus idi, onun vaxtilə Rusiya həmin ərazləri əldə eləmişdi, daha sonra Ukrayna vermişdi. Buna görə gəlin, Kırımı Rusiya kimi tanıyaq, artıq Rusiya qarşı sanksiyalar götürək. Yəni, belə bir ümumi baxış var. Hətta xatırlayırsınız, Rusiyanın Avropa Şurası Parlament Assambleyasına yenidən qaytardılar. Eyni vaxtda həm Avropa qaytardı, həm Lavrov, həmin deputatları Avropa Şurası Parlament Assambleyasına yenidən onları təsdiq elədi, göndərilməsi və s. Son müharibə bütün bu prosesi dayandırdı. Həm Rusiya qarşı sanksiyaların götürülməsi, həm qəbirlə normallaşma, həm Avropa İttifaqı ilə münasibətlər. Rusiya çalışacaq ki, bu atəşkəsdən sonra yenidən, çünki ABŞ-la və Britaniya ilə Rusiya münasibətləri çox ciddiyyətlidir, bəllidir. Ancaq Avropa İttifaqı ölkələri ilə hansı bir məqamda yenidən bu münasibətləri bərpa eləsin. Ən azından deyək ki, bəziləri ilə bundan ayrı olmaq çalışacaq. Çünki Rusiyanın ümumi planında ümumi qərbə qarşı, qərb blokuna qarşı mübarizənin çox çətin olduğunu görürlər. Düşünürlər ki, bir Avropa İttifaqını, ABŞ Böyük Britaniya İttifaqını, Anglo-Sakson blokundan olan termilərləri ayırmaq lazımdır. Hətta mümkünsə ABŞ-ın özündəki seçkiləri hansı şəkildə müdaxilə edib
ABŞ Britaniya ilə buradakı mövqelərini fərqləndirmək lazımdır. Məsələn, Trump seçilsə və Respublikaçı bir namizəd seçilsə, onun Rusiya və Ukrayna münaqişəsinin baxışı Britaniyadan əhəmiyyətli şəkildə fərqlənəcək. Və daha sonra Avropa İttifaqının daxilində parçalanma yaratmaq lazımdır. Məsələn, Fransanın fərqli, Almaniyanın fərqli, digər ölkənin fərqli mövqeləri var. Hətta bölkə daxili siyasətlərə də Rusiya müdaxilə edir.